Kanalımıza müraciət edən şəhid anası Əfsanə Əbülfətova oğlu Nicat Nəbiyevin həyat və döyüş yolundan söz açıb. O deyir ki, övladı düşmən gülləsinə tuş gələrkən hiss edibmiş, amma hələ də qəbullana bilmir. Yolda bir hərbiçi əskər geyimində bir şəxs görəndə düşünür ki, Nicatdır. Əfsanə Əbülfətovanın sözlərinə görə övladının 3 yaşı olarkən onlardan ayrılan keçmiş həyat yoldaşı Nicat şəhid olduqdan sonra dövlət tərəfindən ayrılan aylıq vəsaiti mənimsəyir. Təfərrüatlar video reportajda. Doqquzun sinifə qədər həm işləyirdi, həm oxuyurdu da, belə deyim. Yəni, mən tək olduğuma görə evə köməkliyə eləyirdi. 11 yaşından Nicat işləyib, 7 nömrədə konduktor işləyirdi. 2019-da da gəldi ki, bəs mən heç vaxt mama demirdi. Aşqım deyirdi həmişə, aşqım. Gəldi ki, aşqım, gedirəm. Mən dedim, hara girsən, ana ölsün. Dedi, gedirəm əsgəriyə. Qonaqlıq elədim Nicata. Bilmirəm, nədən idisə, dedim ki, mən Nicatın toyunu görməyəcəm. Toy elədim Nicata gedəndə. Bir gəlini çatışmırdı. Elə bir toy elədim ona. Dedim ki, gəldim evə, dedim, Nicatda heç vaxt kostyum giyinən deyildi. Həmişə cins şal var, belə tenskalar. Hə, elə şeylər, krasovka. Dedim, ay Nicat, nə olar, bir dənə bunda kostyum giyin də. Dedi, ay, mən kostyum giyinə bilmirəm. Yalvardım, yaxardım, qurban olun, nə olar. Bir dənə, heç olmasa görüm də səni, kostyumda görüm. Dedi, ya, kostyum görəm, amma qalstuk taxmayacam. Dedim, yaxşı, ebi yox, taxmayarsan qalstuku. Pişirə-pişirə bir təhər qalstuk da taxdırdım buna. Mən qayçı aşkım, bax, restorana girən kimi çıxardacam qalstuku. Dedim, ay, yaxşı, ebi yox, çıxardarsın. Axşam oturmuşduq evdə, dedim, ay, cəhət. Gəlin maşını bəzətdirəcəm sənə, nə maşını istəyirsən? Elə bildi zarafat edirəm, qayıtdı ki, qarik istəyirəm. Dedim, hə, yaxşı. Yəni, inanmadı. Səhər-səhər getdim, burada Sunqayıtın o tərəfdə gəlin maşınlar duran yer var idi. Getdim oradan, üstümdə də pul yox idi. Bir dənə şofrə dedim ki, cavan oğlan idi. Dedim, oğlum əsgər gedir, qonaqlıq eləyirəm restoranda, amma pulum yoxdur. Gəlin maşını bundan istəyib. Pulum da yoxdur amma mən. Yox, səhər açıldı, gördüm, özü bəziyib gətirib maşını oğlan. Heç demədi ki, ya ağ, ya qara, ya nə. Saat 2-də qonaqlıq idi, saat 12 idi. Gördüm həyətdə bir dənə ağ maşın üstündə bayraqlarla, zatla bəziyib cəhət gəlib burada durub. Yanvarın 14-ü də özü məzun yaş götürdü, gəldi. 10 gün qaldı, apardım Bakıdan, 20 yanvardan yola saldım onu. Səhər-səhər maşına mindi, belə çöndü. Nicat heç vaxtı nə ağlayardı, nə neysə bir gileylənərdi. Yox, nə də mənə qoymurdu ağlamağa. Birinci dəfə idi ki, Nicat bir qonaqlığında ağladı. Əsgər qonaqlıq elədim, ona orada ağladı. Bir də orada maşın qoddadı ki, yola çıxırdı ağlama getmək, mən də daha sizə baxırdım. Arxa fişirdim, belə çöndü mənə baxdı, maşın saxladı, gəldi bir dənə qucaqladı, öpdü. Gözünün yaşını sildi, oturdu, maşına çıxdı, getdi. Axırıncı gedişdi, oldu. Oktyabrın 1-i. Saat 9 işləmiş, danışdım səhər-səhər. Səs yazılarını durur. Baba özü dəyinəcək. Ay, mama, eşitirsən, zarət qazdı. Burada da işıq yandı, telefonu zarət qəyə qoymaq olmadı. Salamatçılıqdır, narahat olmayın, hər şey yaxşıdır, yaxşı. Özü imkan tapdıqsa zəng edirəm. Arada zəng elə, mama, qızma. Narahat olma, narahat olma, iyi qadın özü. Yaxşı. Yaxşı, narahat. Hər şey yaxşı, narahat olmayın, baba. Ya, müharibə başlayanda mən xəbərim olub, elə həmişəki kimi deyirdim, gülürdüm. Yəni, heç nə olmamış kimi də. Amma ayın biri bilmirəm, nədənsə yatmadım. Da, oturdum televizora baxa-baxa oturmuşdum. Burada divan kündündə gözümü yuxa apardı. Gün orta durdum, dedim ki, bu şəkili ən çox istədiyim şəkildir o mənim. O şəkili aldım qucağıma, dedim ki, qonşu gəldi.
müharibə başlayıbdır, gəlirdilər, gedirdilər, girib çıxırdılar da ki, göz təskinlik verirlər ki, heç nə olmaz, heç nə olmaz, qorxma, ağlama, deyirdim, ağlamıram. Səhər-səhər gəldilər, səhər deyəndə saat 11-12 işləmişdi belə. Gün orta, oktyabrın 1-i, hə, qonşular gəldi, gördü, oturmuşam divanın küncündə, bu şəkildə qucağımı almışam, ağlayıram. Qonşu, qatki, niyə ağlayırsan? Dedim, Nizat ağlayır. Qonşu dedi, az nə ağlamaq, hanı? Alıqlar şəkilə baxırlar. Şey, dedim, Allah haqqı Nizat ağlayır. Sən də mənim vaxtı vurulubmuşsun. Dostundan soruşdum, əsker yoldaşı Rahim var idi. Rahim gəldi bura. Dedim, Rahim saat neçədə də vurulubdu. Nizat dedi, 12 işləmişdi, 25 dəqiqə. Həmin vaxtda mən onu görmüşəm. Heç barışa bilmirdim. Gəl burada yasa gəlirdilər, halva zat yerdilər, deyirdim, yemeyin halvanı. Deyirlər, niyə? Dedim, qayıdacaq o yemeyin, Nizat, o Nizat da ölür. Burada deyirlər, aç bax da, Nizat. Dedim, yox açmıram, mən açsaydım çıxardacaqdım. Yolda hərbisi görürdüm, gedirdim qabağına, ki, bəşə Nizatdı. Əsker paltarı görəcəm, qaçırdım qabağına ki, yəqin Nizatdı, gəlir evə. 3 yaşından qoyub gedən əməliyyat vaxtı uşağım üstünə getdi. Atasının üstünə getdi ki, əməliyyata gedirəm, mənə pul ver. Uşağımı vurub göndərmiş ki, mənim sigirt almağa pulum yoxdur. Uşaqlarıma sünnət toy elədim, getdim, dedim, sünnət toy eləyirəm, gəlmədi. Əsker qonaqlıq elədim, getdim qapısına, dedim, əsker gedir. Dedim, bax, gedər, gəlməz. Ona da gəlmədi. And içməsinə getdim. Nizat dedi ki, mama, o bir dostu var idi. Onu da elə bil atası qoyub getmişdi. And içməsində gəldi uşağın oğlunu götürdü, getdi ata. Nizat baxdı belə, dedi, mama, mən də gözlədim. Bəkə gələ. Burada gözlədim, deyə, bəkə gələ. Bağışlayardım. Şəhid olandan sonra yemeyi bitməyib, atayam deyib düşüb ortalığa. Deyir ki, atayam. Dokumentdə adım ata gedir. Baxmamışam, deyir, yaxşı eləmişim. Pensiyonlu fonddan gəldilər bizə. Hardasa 2 ay, 3 ay olardı, Nizatın şəhid oldu. Qovdum evdən. Pensiyonlu fondu gəldi. Sənədləri bizi verin. Nizatın adına şey açmaq üçün. Mən də qovdum evdən. Dedim, mən nə haydayım, siz nə haydasın. Pul lazımdır, mən durundum çıxmırdan. İstəmədim. Yəni, kim gəldi, qovdum. Kim gəldi, qovdum da, yəni, qapıdan. Sonra qardaşımın yoldaşı gedib başqa bir üçün ora, pensiyonlu fonda. Orada deyiblər ki, indi şəhət yoldaşı üçün. Yaquta deyin, sənədlərin gətirsin. Deyir, mən də çalışdım ki, Yaqut kimdir? Dedilər, Nizatın anası. Dedim, siz Nizatın anası nə Yaqut? Mənə zəng elədi, gəlin oradan. Ki, dur, gəl bura bir dənə. Dedim, nə olub? Dedi, bəs gəl deyəcəm. Dedim, az nə olub da, mən oralara gətirmədim, bəs belə-belə. Durdum, getdim. Dedim, siz sənət götürəndə, metrikə götürəndə baxırsınız ora, Nizatın anası kimdir? Hanı dedim, sənətləri verin. Sənətləri belə uzaqdan tutdular mənə, göstərdilər ki, deyib odur sənətlər. Dedim, ver də, ver, mən baxım onlara, vermədilər. O sənətləri itirdilər. Mən zəng elədim bunlara. Dedim, saxta sənətdən iş görmüşsən siz. Onun görünür ki, mənim balamın adına ehtiyacı var. Onların Nizatın adına ehtiyacı var. Şəhid atası adından istifadə edib çox şeylər eləyir. Məhkəməyə verdim. Dedilər, atad da. Metrikada atad. Pensiya, indi də hal-hazırda pensiya da alır. İndi də alır Nizatın pensiyasını. Eyv yox, mən də dedim ki, bəlkə 20 manat aliment verir da. Nizat da onu qaytarır ona. Elə bilərəm ki, Nizatın üstünə 20 manat aliment verir, onun haqqı var, onu ödəyirəm. Qaytarır özünə Nizat. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.